Bəli, bayram coşkusu davam edir, şəhəri axışımız davam edir və bu vaxtı qarşımıza çoxlarımızın da tanıdığı, tanınmış bir Qarabağ qazimiz çıxdı, avtomobilində əyləşib. Gördüyünüz kimi avtomobili ilə də daim bu insan təvliqatını davam edib, indi özünə yaxınlaşacaq. Həm ürək sözlərini öyrənək, həm fikirlərini öyrənək, görək bu günü nə düşünür, nə fikirləşir. Ay, salam əleyküm. Adınız nədir, Aksaqqa? Həsənov İlham Bəsiroğlu. Həsənov İlham Qasımoğlu. Bəsiroğlu. Harada döyüş, hansı döyüş iştirakçısı olursunuz? Mən Xəfərin Qazilər Birliyinin sədriyəm. Qazilər Birliyinin sədrisiniz. Özünüzdə Qarabağ döyüşü istəyir. Bəli, son dəfə 3 gün bundan əvvəl Füzulidə 18 gün olub qayıtmışam. 18 gün oldunuz, qayıtdınız. Bax, birinci Qarabağ müharibəsində də döyüşmüşəm, 4 il 7 ay. Bəli. Arxadakı şəkildəki Müşfiq Əbbasov şəhiddir. Dostumdur, 4 il 7 ay onunla bir yerdə olmuşam. Allah rəhmət eləsin, Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlər olmasa biz bu torpağa qaytara bilməzdik. Qazilər, şəhidlər, yaralılar olmasa. İndi bu günləri mənim sevincim hamı içindən çoxdur ki, Şuşa kimi çətin bir qalanı bu günləri biz qaytardıqsa, böyük bir qələbədir bizim üçün. Millətimizə, prezidentimizə, döyüşçülərimizin hamısına xoş günlər diləyirəm. Qazimiz, bax, imkan olsaydı Paşinyanla üzbəüz dayanmaq, ona iki kəlmə nə deyəriz, qəşən bir söz? Mən ona söz deməzdim, üzr istəyirəm, xanım bağışlasın. Mən onu tartıb iki yerə bölərdim. Paşinyanı? Bəli. Bax, bugün ordumuzu necə qiymətləndirirsiniz? Keçmiş o döyüşdüyünüz zamandan indiki zaman nə fərqlər var? O döyüşdən bu döyüşdə böyük fərqlər. İndiki döyüşdə olan hərbi texnikalar bizim vaxtımızda yox idi. Hal-hazırda döyüşçülərimiz, mən son 3 gün yanlardan gəldim. Çox gözəl əhval ruhiyyədədir. Çox gözəl, hər cürə şəraitləri var. Millətimiz sağ olsun, hər cürə kömək eləyir. Prezidentimiz sağ olsun, hər cürə köməklik eləyir onlara. Onun üçün də hər şey göz qarşısında. Əsgər analarına nə demək istəyərdiniz, bax? Əsgər analarının hamısının qarşısında mən baş əyirəm. Şəhid olanda, olmayanda, döyüşçülərində. Ki, elə oğullar böyüdüklər. Bəli, boydan balaca-balaca oğlanlar, bu saatləri erməni, Allah'a dostu olsun. Biz də sizlə fəxr eləyirik. Çox sağ olun. Biz də sizlə fəxr eləyirik, siz kimi böyüklərimizlə. Həqiqətən siz bizim yaşayan əfsanələrimizsiniz. Çox sağ olun. Yaşayan qəhrəmanlarımızsınız. Biz sizi görəndə həmişə fəxr eləyirik və fəxr eləməyə də davam edəcək. Çünki sizlər varsınız deyə bugün o gənclərimiz sizə baxıb həvəslənirlər. Düzdürmü? Bəli. Bax, Şuşanın o azad olunması xəbərini eşitəndə o ilk reaksiyanız necə oldu? Mənə çox maraqlıdır. Mən ofisdəydim, yanımda da 40-dan çox əllərim var. Bəli. Cəhbiyyət etmək üçün hazırlaşmışdım. Burasın evdən mazəndi olundu. Evdə ailədə söz vermişdim ki, iki dənə bayrağımız var idi. Bir gün bir Azərbaycan. Bu xəbəri eşidən kimi onları mən balqonumdan asacağım. Mən o balqonu asan kimi aşağı çıxım, maşınlıqdım. İndi şəhidlər xiyabanına gedirəm ki, şəhidlərimizə deyim ki, Allah sizin yerinizi cənnət eləsin. Bu günləri hamınızın gözünüz aydın olsun. Torpaqlarımız işğaldan azad olundu. Biz də sizdən, siz başda olmaqla bütün qazilərimizi, bütün indi döyüşdə olan əsgərlərin hamını təbrik edirik. Bütün Azərbaycan vətəndaşlarını. Azərbaycanlıyam deyən hər kəsi bu qanı daşımaq şərəfdir, düzdür məqsəd? Bəli. Şərəfi yoxdur. Maşınınızın bəzəklərinə də bir dənə baxaq, maşınınızın bəzəklərinə. Bəli, Qarabağ qazimizin avtomobilidir, gördünüz siqnalında.